Salam dostlar, hər birinizi salamlayıram. Hal-hazırda bu günlər həqiqətən yorğun bir gün keçdi. Ancaq ki, mən deyərdim ki, o yorğunçuluğu insanlarımızın, cəmaatımızın, necə deyərlər, haqq səsini əgər harasa çatdıracaqsa, o yorğunluq mənim üçün bir, necə deyərlər, bir kef halı alır, yəni bir əyləncə kimi hiss edirəm özümü, yəni əylənmiş kimi hiss edirəm gəzdikcə. Yəni, insanlara xidmət eləmək həqiqətən də çox gözəl bir hissdir. Nə gözəl o insanların halına, xoş o insanların halına ki, millətimizə necə deyirlər, xidmət edirlər, layiqincə, şərəfincə. Ancaq bir prosesi diqqətinizə çatdırmaq istəyirəm. Məni narahat edən mövzulardan biri də budur ki, seçki prosesində artıq bir çox hallar, biabırçı bir mənzərələr baş verir. Ötən illəri insanlarımız diqqətindən qaçırır, biabırçılı vəziyyətlər olur. Artıq bir neçə şəxslər adlarını çəkmək istəmirəm, cəmaata ərzaq paylayır. Bundan əvvəl ərzaq niyə vermirdin? Nə sən bu millətə? Sən bundan əvvəl bu cəmaata niyə görə? Kişinin oğlu ət verir cəmaata güya. Kişinin oğlu güya ki, pul verir. Mən, təsələ, bəzi insanlar belə deyilir. Nə qədər pul verirsən? Qardaş, baxıram ki, bu nə fikirdə, bu nə formadadır pul? Yenə həmin tema. İnanın ki, insanlar elə bir vəziyyət yaranıb. Hətta bütün şikayətlərini mənə deyirlər. Qardaş, deyirəm, mən nəyəm, dövlət qurmayam nəyəm. Bir dənə söz ağzımdan çıxır ki, filan məsələ ilə bağlı. Elə zənn eləyirlər ki, mən hansısa bir qurumdan gəlmişəm. Deyirəm, qardaş, mən də sizdənəm. Valla, mən heç bir qurumdan gəlməmişəm. Bu problemlərlə deyir ki, mənə, deyir, gətir qapıma, deyir, qum tökdür. Mənimləm torpaq sahəsi. Baxıram ki, insanların fikrinə o qədər şey eləyirsiniz ki, mənfi təsir göstərir ki. Biabırçılıqdır bu. Valla biabırçılıqdır. Götürüb kişinin oğlu ərzaq paylayır. Necə oldu ki, sən bu ərzağı bundan əvvəl paylamırdın, seçki qabağı gəlmişsən, artıq millətə ərzaq paylayırsan. Kimin başını alladırsan, eysən? Mən özüm həmin vaxtda, demək olar, 9 saatdir ki, mən çöldüydim. 9 saat, saat 11-dən çöldüyəm. Az vaxtdır ki, artıq bitirmişəm. Bu nə, biabırçılıqdır. Niyə görə seçkiləri saxtalaşdırmağa çalışırsınız? Hətta hələ imza toplama kampaniyasıdır siz artıq, necə deyim, insanların fikrini, diqqətini yayındırırsınız bəzi proseslərdən. Ki, pulla heç kimi ala bilməyəcəksiniz, siz. Siz indidəndən pulunuza güvənirsinizsə, kimlərisə pulla almağa çalışırsa, artıq bu millət inanmır, sizə. Artıq bu millət doyub, demək olar, çox görüb sizi kimi insanları. Biabırçılıqdır, valla. O, prezident demişkən, xəstədilər, dəlidilər, nədilər bunlar? Neynəməyə çalışırsınız? Gülünc yerə qoymuşsunuz özünüzü. Yaxşı, sizin məqsədiniz nədir, deyək? Bu günləri çıxmışsınız küçələrdə insanlara, filan namizədlər, özünüzü namizə kimi qələmə verirsiniz. Sizin məqsədiniz nədir? Mənə bax, izah edin. Məqsədiniz nədir ki, o həmin vətəndaşlara şey verirsiniz, nədir bu? Aynı onu paylayırsınız, ət verirsiniz, yağ verirsiniz, nə bilim, başqa bir şeylər verirsiniz. Səbəb nədir? Niyə görə paylayırsınız bunları, bu həmin payları? Bundan əvvəlki illərdə niyə eləmirdiniz? Niyə görə bundan ötən aylarda bunu etmirdiniz? İndi bugünkü gün gətirib verirsiniz. Səbəb məqsəd nədir? Yaxşı. Və sizin qazancınız nədir burada? Nəyi güdürsünüz? Hansı mənfəətiniz var burada? Onu deyin. Valla, qardaş, düz deyirsən, İqbal qardaş, nə bilim, verirlər də, indi özünüz də yaxşı bilirsiniz ki, kimdir, mən istəmirəm deyəm. Həqiqətə, bayram məqsədindəndir, mən bunu 100% deyə bilərəm ki, bu bayram məqsədli bir məsələ deyil. Şirvanda o qədər pullu insanlar var ki, elə onlar hamısı eləyə bilər. Bir də ki, bir düşündürücü məqam budur ki, bizneslə məşğul olan insan, məgər mən səhv eləmirəmsə, belə bir şey vardır, bizneslə məşğul olan insan, deputat ola bilərmi? Yəni, deputatıqa namizədliyini verə bilərmi? Məncə belə verə bilər ki, əgər o biznesindən imtina eləsə, biznes işində fəaliyyət göstərməsə ola bilər də yəqin ki. Bu nə? Ayıbdır, valla ayıbdır. Bayram söhbəti deyil, bu bayram söhbəti deyil. Niyə görə insanları çaşdırırsınız? Niyə görə insanları alladırsınız? Bu bir çulu əti yağı verməyin, inanın ki, ay millət, ay cəmat, sizə səslənirəm. Vallahi billahi ki,
bu 3 kilo, 5 kilo əti almaqla gələcəyimizi məhv edirik. Bizim gələcəyimiz məhv olur. Çünki millət vəkili çıxıb orada millətin sözünü deməlidir. Yoxsa zillət vəkili olmalıdır. Millətin sözünü deməyən vəkil, millətin haqqını tələb eləməyən vəkil orada çıxıb sözünü, həmin o hansı rayonun ki, hansı şəhərin ki təmsil edirsə, onu çıxıb əgər orada demirsə, o zillət vəkilidir, mən onu deyirəm. Onun millət vəkilliyi ilə əlaqəsi yoxdur. Vallah, mən bunlara hansı ad tapım bilmirəm. Buradan seçki komissiyası özü də bunu araşdırmalıdır. Bu şəxslər əgər bu cür addımlar atırsa, bu cür işlər görürlərsə, xahiş edirəm, bunlara qarşı çox sərt tədbirlər alınsın. İnsan deyir ki, mənə nə qədər pul verirsən, adi bir vətəndaş, yolda gedirəm, biri məhdudur. Deyir, qardaş, nədir? Deyirəm, belə bir şeydir də, yəni. Deyir, nə qədər pul verəsiniz? Deyirəm, qardaş, nə pul? Deyirə, bundan əvvəl də pul verirdilər də, yəni nə xeyrimiz nədir? İnsanlar yəni seçkidən sadəcə xeyrin güdür. Ancaq halbuki biz bugün nəzərə almalıyıq ki, bugün deputat niyə görə seçilir? Deputatın işi nədir? Onun iş prinsipi nədir? O nəyə xidmət edir? Əlbəttə ki, o bu günləri bizim səsimizi çatdırır lazım yerinə. Ancaq əhsuslar olsun ki, bu günləri Elman Nəsirov kimlər bizi biabır eləyir. O kartof əksin deyən deputatlar bizi biabır eləyir. Popcorn adını satana gedib ilişənlər bizi biabır eləyir. Sahibkarların çomaq soxanlar gedib bizi biabır eləyir. İşlərinə çomaq soxanlar. Onların obyektlərinə, necə deyim, müdaxilə eləyən millət vəkilləri, nə bilim, digər qurumlarda işləyənlər Azərbaycan xalqını biabır eləyir. Necə ki, prezident çıxışında dedi, qeyd elədi ki, orada o məmurlardan hətta orada dedilər ki, o, əgər peşədə fəaliyyət işləyə bilmirsə, onlar ciddi şəkildə cəzalanacaq. Bədbaxt olacaqlar onlar. Həqiqətən bədbaxt olasınız siz. Məqsəd nədir bu milləti aldatmaqda? Kimə aldadırsınız? Nəyə aldadırsınız? Yox, İqbal qardaş, valla məsələ o deyil. İnsanları aldadırlar. Mən ona yanıram. İnsanları niyə aldadırsınız? Kimi aldadırsınız? Bu insanların bəziləri də hətta allanır. Mən başa düşürəm insanları. Pulda, burada bir məsələ ortaya çıxır ki, necə deyim, insanların pula ehtiyacı var. Həqiqətən ehtiyacı var. Sonra imza toplamağa çalışıram, deyir ki, oğlum işsizdir, işləndə. Qardaş, işsizdir, buna, necə deyim, biz baxmırıq, gedin iş yerinə, həmin yerlərə müraciət edin, məşğulluq mərkəzlərinə müraciət edin. Bunlar baxır işə görə. Deməli, insanlar... Necə deyim, sizə bir söz deyim, işsizdir müəyyən təbəqəsi. Pula ehtiyacı var, çox adam, indi deyəcəksən ki, hamının pula ehtiyacı var. Ancaq bu insanların çox pula ehtiyacı var. Bax, bu cür yollarla da, saxta yollarla insanların səslərini uğramağa çalışırlar. Deyir ki, hətta birinin bizə demişdi ki, imza verəcəm, gedmişəm sonra deyir ki, yox, vermirəm, bilsiydim adına, nə bilim, vermək istəmirəm. Dedim, özü şəxsi fikrinizdir, biz sizə hörmət edirik, biz o qarışa bilmərik. Sizin fikrinizdir, siz kimi seçəsinizsə, odur. Hörmət edirik sizin fikrinizə. Ancaq baxıram, bu insanın 180 dərəcə dəyişməsində məqsəd nədir, səbəb nədir? Hamısının səbəbi nə ola bilər, yoldaşlar? Bax, bu cür saxta işlər görənlər... Geri çəkib onun nədir? Hamısı pul, bax bu. Sağlam rəqabətdən qorxurlar. Sağlam seçki mühitini yaratmaqdan qorxurlar. Bax, sizin kimi, bax, İsmail bəy, bilirlər ki, sizin kimi gənclər bu vəzifəyə gəlsə, ki, sizin məqsədiniz gəlmək deyil, sizin məqsədiniz, bax, bu cür insanları birinci ifşa eləməkdir, ki, gəlsəniz bu vəzifəyə, əlbəttə ki, mən əminəm ki, bu millətin sözünü deyəcəksiniz, necə ki, kanalda, lazımi yerlərdə siz o sözü deyirsiniz. Ancaq bunlar məmur balalarıdır, bunlar vəzifəli adamların qohumlarıdır, bunların, özünüz bilirsiniz, kimlərdən gedir söhbət. Bunların qohumları bu millətə neynədir ki, bunlar gəlib neynəyəcək bu cəmaata? Kimi alladır sizi, nəyə alladırsınız, nəyə örtbastır eləməyə çalışırsınız? Bu millət, yenə deyirəm, sizin yalanlarınıza toxdu, bu millətə bir kilo ət, iki kilo ət verməklə, dücü verməklə bunu allada bilməyəcəksiniz. Bu seçki kampaniyasına zidd hərəkətdir, yenə deyirəm. Bu ziddi, bu addımları atmayın, çox xahiş edirəm sizdən, bu hərəkətinizdən çəkinin. Buradan üzümü tuturam müəyyən orqanlara, çox xahiş edirəm ki, bu cür seçki qabağı saxta işlər görənlərə, milləti, indi sonra deyəcələr ki, yox, biz seçki ilə bağlı deyil, biz zamanda hədiyə, nə bilim, bir
bayram payı veririk. Bəs hardaydınız bayram payı bundan əvvəlki illərdə? Hardaydınız o bayram payları gəlmirdi bundan əvvəlki illərdə? Nə oldu ki, indi gəldi? Sizin məqsədiniz nədir? Sizin məqsədinizi mən bilirəm, əlbəttə ki, bilirəm. İzləyicilərimiz də bilir. Sizin məqsədiniz seçicilərimizi, yəni kimə səs, azad səs verənləri öz tərəfinizə çəkmək, siz öz dövlətinizlə, pulunuzla onları aldatmaqdır. Və buradan seçicilərə səslənirəm. Əziz xalqımız, sizlərə kim ki pul təklif edərsə, sizə bir sumka aynon verməklə, ərzaq verməklə, əgər düşünürsünüzsə, o insanlar sizi, necə deyim, səsinizi hardasa eşitdirə biləcək, mən şəxsən buna inanmıram. Çünki bundan əvvəlki illərdə mənim gözümün qabağında Rafael Cəbrailov Köhnə şəhərdə təbliğat və təşviqat kampaniyası keçirirdi, sakinlərlə görüşürdü. Orada son, daha doğrusu bunu şey də edib, Azay Quliyev, köhnə deputat, cəmaata müəyyən paylar paylanılırdı. Mən öz gözümlə gördüyümü deyirəm. Həmin tarixdə vətəndaşlara necə deyirlər, ərzaq paylanılırdı. Bunu da yardım kampaniyası qoymuşdular adını ki, yardımdır. İndi başa düşürəm, onlar yardım hesab edə bilər, ancaq bunu mən yardım hesab etmirdim. Bu düzgün hal deyil. Bu seçki qabağı, necə deyim, seçicilərin fikrini bulandırmaqdır, onların diqqətini yayındırmaqdır. Və bu işləri görənlər ciddi şəkildə cəzalanmalıdır. Və bizə qarşı da hər hansısa bir təxribat kampaniyası baş versə, və bizim, necə deyirlər, haqsız yerə şərlənib içəri atılmağımız mı ola bilər? Və yaxud da hər hansısa bir, yəni bunlardan mən açıq hər bir şey gözləyirəm. Çünki sağlam seçki mühitini qurmağa imkan vermirlər bizə. Necə ki, bələdiyyə seçkilərində gördünüz o qədər hoqqa çıxdı orada. İndi də seçki qabağı artıq həmin hoqqaların çıxma vəziyyətidir. İnsanların fikrini bulandırırlar. Və əziz millətimiz, sizə səslənirəm, xahiş edirəm ki, bu cür şarlatanların, bu cür milləti aldadanların işdə inanmayın. Ola bilər sizə, ola bilsin ki, kimsə bəli, seçici deyil, o sizə namizədliyini heç verməyəcək. Ona qəbul eləyə bilərsiniz ki, o sizə bayram payı verir. O, çünki bayram qabağıdır, ola bilər sizə onu da verir. Ancaq namizədliyini irəli sürməyə çalışanlar, siz əgər bu cür addımlar atırsınızsa, siz düzgün hərəkət eləmirsiniz. Yəni, konkret saxtakarlıqdır bu. Düzgün hesab eləmirəm bunu. Və buradan bəzi mesaj da vermək istəyirəm bəzi adamlara ki, siz qulağıma dəyən məlumatlara görə bəzi vətəndaşların vəsiqələrini götürmüsünüz, onların adını, familiyasını yazıb özünüz həll edirsiniz. Yəni, bu da düzgün addım deyil. Sağlam seçki mən istəyirəm. Azərbaycanda da, bizim rayon şəhərimizdə də sağlam seçki qurulmalıdır, sağlam seçki mühiti təmin olunmalıdır. Yəni, bu hallar baş verməsə, yəni, düzgün o qutudan mən inanmıram ki, düzgün insan çıxa. Düzgün insanın çıxması üçün də, yəni, şəffaflığın təmin olunması üçün də bu, mən dediyim, proseslər təmin olunmalıdır ki, bu olmamalıdır. Bu insanlar, insanların bulandırmamalıdır fikrini. Və çox güman edirəm ki, adiyyəti qurumlar məsələ ilə bağlı addım atacaq və düzgün, necə deyərlər, iş aparılacaq. Diqqətiniz üçün çox sağ olun, təşəkkür edirəm. Seçki mühitində hər kəsdən də bir mənalı olaraq seçki vaxtı orada olmağı xahiş edirəm ki, səsimiz özümüzdə qalsın. Kimlərsə səsimizi saxtalaşdırmasın. Yəni, hansı ki, ölən adamın adına da seçki hazırlamışlar. Bundan əvvəl mən sosial şəbəkələrdə görmüşdüm bunu. Yəni, bu cür hallar baş verməsin. Səsimiz özümüzün olsun. Biz seçkiyə getdikdə heç kim bizim səsimizi saxtalaşdırmaq bilməz, əziz dostlar. İzlədiyiniz üçün çox sağ olun.